Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib. Müğənni Günel Ələkbərova avtoqəzaya düşüb. Mansit Az Sones Az'a istinadən xəbər verir ki, hadisə ötən gün Mehdiabad yolunda baş verib. Sənətçi avtomobildə olan zaman qarşı tərəfdən gələn sürücünün sürət həddini aşması və yol nişanına məhəl qoymaması qəzaya səbəb olub. Hər iki avtomobil yararsız hala düşüb. Sənətçinin vəziyyəti normaldır.